Rejissor Tofiq İsmailov Azərbaycan kinosuna əzablı yollarla gəlir. O hələ orta məktəbdə oxuyanda Gənc Tamaşaçılar Teatrına çalışsa da, teatr institutunu aktyorluq fakültəsindən təhsil alsa da, çox keçmir ki, rejissor kimi ssenarilərə ekran ömrü bağışlamaq üçün səhnədən ayrılır. Dözək belə dərdə, yaşamağa qoymur bizi. Mələkdəki bəbələr də İt yerinə saymır bizi. Teleradio verilişləri komitəsində rejissor köməkçisi kimi işə başlayan gənc Tofiq bununla kifayətlənə bilməzdi. O 2 illik ailə rejissorluğu və ssenari kursunda oxumaq üçün Moskvaya yollanır. Şəhərimizin Daşları və İntizar qısa metrajlı filmlər Tofiq İsmailovu rejissor kimi sənət aləminə tanıdır. ...1971-ci ildə böyük ekranlara çıxan Oxuyur Müslüm Magomayev filmi təkcə rejissor Tofiq İsmailova deyil, eləcə də filmin qəhrəmanı görkəmli müğənni Müslüm Magomayevə də böyük uğur qazandırır. Məhz bu film Müslüm Magomayevi çox cəhətli yaradıcılığı yanaşı bir şəxsiyyət kimi milyonlarla tamaşaçıya sevdirir. Море вернулось, долларом чаек. Mən mahnı qoşuram. Gilas ağacı, bizim küçənin oğlanları, çarvadarların izi ilə, vulkana doğru, musiqi müəllimi, xüsusi vəziyyət, yay günlərinin xəzan yarpaqları, Süreyya kimi bədi filmlər çəkən sənətkar Azərbaycan kinosuna bir neçə sənədli ekran əsəri də bağışlayıb. Yox, balam. Bax, mektəlbə söz ola bilməz. Gül vurmuşsan. Dizertir, tustaq, özdə kantur cümle. Tofiq İsmailov təkcə film çəkməkdən zövq almırdı, həm də aktör kimi də məmnuniyyətlə ekran önünə çıxırdı. 12 il Türkiyənin Mimar Sinan adına Gözəl Sənətlər Universitetində yüzlərlə tələbələrə sənət incəliklərini öyrənən sənətkar, qardaş ölkədə kino festivallarının, ədəbiyyat, opera sənətinə dair konsertlərin təşkilində yaxından iştirak edib. Rejissorun qələmə aldığı 3 cildlik Türk Cumhuriyyətlərinin sinema tarixi əsəri isə onun Türk kinosuna ən dəyərli hədiyyəsidir. Xalq artisti Tofiq İsmailovun ruhuna ehtiramla Ülviyə Heydərova, Mədəniyyət Xəbərləri.